Qismət səfərbərlikdən sonra ən çox axın olan ölkələrdən biri də Gürcüstan sərhədində yaşanır deyə bilərik. Qərara keçməzdən əvvəl, qondarma rejimin qərarına keçməzdən əvvəl sərhəddəki durumla bağlı sizdən məlumat alaq. Yəni yayıldığı qədər, göründüyü qədər vəziyyət o qədər acınacaqlıdır mı? Nələr müşahidə olunur? Bəli, həqiqətən vəziyyət mediada göründüyündən də daha çox acınacaqlıdır. Biz bildiyimizə görə artıq bununla bağlı dron kadrları da var. Gürcüstan-Rusiya sərhədində, daha doğrusu Rusiya tərəfində olan sərhəddəki bu sıxlığın, avtomobillərin uzunluğu təxminən 16 kilometr bir məsafədə yerləşir bu avtomobillər. Uzunluğu bu tıxacın 16 kilometrdir. Ümumiyyətlə, qayıdaq məsələnin əvvəlinə, çünki bu səfərbərlik elan olunmamışdan da qabaq, müharibə yeni başlamışdı ki, Rusiya tərəfindən Gürcüstana böyük bir axın başladı. Təbii ki, bunun da fərqli fikirləri var idi. Bununla bağlı Gürcüstanda siyasi dairələrin fərqli fikirləri var idi. Müxalifət dairə ilə bunun başlanğıcından hakimiyyəti tənqid edirdilər ki, sərhəddə xüsusi məhdudiyyətlər qoyulsun, bu qədər Rusun Gürcüstana daxil olması bu heç də ürək açan deyil. Bu məsələ davam edirdi və Gürcüstan hakimiyyəti təbii ki, bununla bağlı heç bir narahat edici ifadələr etmirdilər və elə başlanğıcından vurğulayırdılar ki, vəziyyət nəzarətimiz altındadır, təhlükəli bir şey yoxdur və ilaxır. Bu məsələ artıq gəldi, təxminən bu səfərbərlikdən əvvəl Gürcüstana Rusiyanın gələn müharibədən sonra rusların sayı təxmini, yəni hər halda mediada və müxtəlif dairələrdə səslənirdi ki, 300 minə yaxın Rus vətəndaşı Gürcüstana daxil oldu müharibədən sonra, Rusiya-Ukrayna müharibəsindən sonra. Artıq bu səfərbərlik bir neçə gündür ki, Rusiya tərəfindən elan olub, vəziyyət daha da mürəkkəb bir hal aldı. Rusiya sərhədində, Rusiya və Gürcüstan sərhədində tıxac dediyim kimi 16 kilometr məsafədə özünü göstərir. Bu da o deməkdir ki, artıq Ruslar, Rus gənclər necə ki, biz demək olar ki, 24 saat ərzində bu sərhəddə bizim çəkilişlərimiz olur. Hər bir Rus vətəndaşı, Rus gənci sual verərkən nə üçün gəlirsiniz, nə üçün Gürcüstana üz tutursunuz, onların bir cavabı budur ki, Rusiyanın bu səfərbərliyindən canımızı qurtarmaq üçün. Biz istəmirik ki, müharibədə ölək, biz istəmirik ki, müharibədə iştirak edək və buna görə də Gürcüstana gəlirik. Təbii ki, bununla bağlı da Gürcüstan hakimiyyəti müxalifətin tənqidlərinə cavab olaraq bugün vaxtdan Gomelauri, Gürcüstanın Daxili İşlər Nazirliyi bununla bağlı dedi ki, rəqəmlər burada fərq etmir, biz vəziyyəti nəzarətdə saxlayırıq, hər şey öz yerindədir. Rəqəmə toxunmuşkən bilmək istəyərdim. 400 min yarım milyon artıq təxminin yarım milyon deyirlər Gürcüstana Rus daxil olmaqdadır. Belə bir rəqəm səslənilir. Təbii ki, bununla bağlı Müdafiə Nazirliyi, daha doğrusu üzr istəyirəm, Daxili İşlər Nazirliyi bununla bu rəqəmlərlə bağlı razı olmadı. Amma belə deyək, hakimiyyətin oponentləri bunu deyirlər ki, Gürcüstan artıq yarım milyona yaxın Rus gəlib. Bunun öz-özlüyündə təbii ki, qeyri hökumət sektoru, eyni zamanda müxalifət tərəfləri qeyd edirlər ki, bu Gürcüstan üçün böyük bir təhlükədir. Əgər 2008-ci ildə Rusiya Gürcüstana silahla, tankla gəlirdisə, bugün tanksız olaraq Gürcüstanı zəbt edib. Məsələ bundan ibarətdir ki, həm normal ictimaiyyət bununla bağlanır, hatta gündə Tiflisdə bununla bağlı bir aksiya olmasa demək gün keçmir. Hər gün buna gürcülər etiraz edirlər ki, Rusların bu cür gəlməsi bəlli deyil. Çünki burada haqlı iradları da var. Müxalifətin də normal ictimaiyyətin üzvlərinin də, çünki bəlli deyil o sərhəddən keçənlər diversantlardır, kimsə agentlərdir. Yəni, bunlar yoxlanılmır. Hər bir Rus vətəndaşına bir sual verəndə ki, siz sərhəddən Gürcü tərəfindən keçəndə sizə bizim Gürcü sərhədçiləri hansısa bir çətin suallar verirdilər, deyirdilər, sadəcə heç bir çətin sual bizə vermirlər, sadəcə olaraq pasportumuzu götürüb, möhür vurub bizi və bu tərəfə buraxırlar. Bu da normal olaraq haqlı etirazlara səbəb olub. Artıq bugün də anons verildi, xüsusi bir təşkilatlar var ki, bununla bağlı düşünürlər ki, Lars buraxılış məntəqəsində gedib aksiya eləsinlər. Bu cür vətəndaşlar bu cür artıq öz etirazlarını bildirmək istəyirlər. Dediyim ki, amma Gürcüstan hakimiyyəti bununla bağlı heç bir narahatçılığın olmadığını ifadə edir və deyirlər ki, vəziyyət tam olaraq nəzarət altındadır. Amma bugün çətinlik çəkən, həqiqətən əziyyət çəkən biz vətəndaşlarıq, normal olaraq. Çünki Rusların bu kütləvi şəkildə Gürcüstana daxil olması artıq Gürcüstan belə deyək, kirə bazarında yeri vətəndaşlara yer qoymayıb. Bizim adi tələbələrimiz hər zaman gedib rahatlıqla Marneuli rayonundan Azərbaycanlı gənclər gedib
Tiflisdə rahat şəkildə kirə tuta bilirdilərsə, artıq bu qeyri-mümkün. Qeyri bir adi hal alıb. O qədər vəziyyət Yəni bu çətindir. qısa Hətta müddət artıq ruslar ərzində. kənd. Bəli, çox qısa bir müddət ərzində bu böyük. Həm kirənin qiymətləri bahalaşdı və tələbələr üçün bu artıq həqiqətən dözülməz bir haldır. Eyni zamanda artıq mənim aldığım məlumatlara görə ruslar kəndlərə belə gəlir. Artıq kəndlərdə belə kirə tuturlar, ev tuturlar. Yəni bu Bəs həqiqətən artıq Ceyhun çıxılmaz bir vəziyyət yaradıb. qondarma